Fetal MRT müayinəsi ana bətnindəki uşaqların MRT müayinəsidir. Ultrasəs müayinəsi hamiləliyin diaqnostikasında əsas müayinə metodu olsa da, fetal MRT müayinəsinin ultrasəs müayinəsindən bir çox üstünlükləri vardır. Belə ki, bəzi baş beyin patologiyaların, məsələn, neuromiqrasiyaların, korpus kallozu magneziyaların, arxa kəllə çuxuru patologiyalarının, onra sütunu patologiyalarının, spina bifidaların diaqnostikasında fetal MRT müayinəsi əsas və informativ bir müayinə metodudur. Yüksək hamiləlik həftələrində, xüsusən 32 həftə və üstü hamiləliklərin diaqnostikasında fetal MRT müayinəsi əvəz edilməz bir müayinə metodudur. Eyni zamanda, yüksək çəkili hamilələrin diaqnostikasında ultrasəs müayinəsi bəzi problemləri ilə rastlaşsa da, fetal MRT müayinəsi üçün bu heç bir əlavə problem yaratmır və çox rahatlıqla tətbiq oluna bilər.